Sürücülərin və hərəkət iştirakçılarının diqqətinə çatdırmaq istəyirik ki, Bakı Marafonu 2023 ilə əlaqədar mayın 7-sində səhər saat 8:00-dan 14:00-dək yürüyüşlə əlaqədar bəzi küçə və prospektlərdə iştirakçıların təhlükəsizliyinin təmin olunması ilə əlaqədar yollarda hərəkət tam məhdudlaşdırılacaq. Bunu Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru polis mayoru Araz Əskərli bildirib. O deyib ki, tədbirin yüksək səviyyədə keçirilməsi məqsədilə bəzi küçə və prospektlərdə qeyd olunan saatlarda hərəkət məhdudlaşdırılacaq. Bayraq meydanından Dəniz kənarı bulvarın inzibati ərazisi ilə Dəniz vağzalına dək, daha sonra Azadlıq meydanı, Neftçilər və 8 noyabr prospektləri ilə Ağşəhər bulvar yolu, eləcə də Ağşəhər dairəsi, yəni Xəqani Rüstəmov küçəsi ilə geriyə, Hərbi Qənimətlər parkı yanından keçərək Yusif Səfərov, Afiyətin Cəlilov küçələrinin kəsişməsindən Cavanşir körpüsü, Üzeyir Hacıbəyev küçəsi, Azadlıq prospekti, Zərifə Əliyeva, Rəsul Rıza küçələri, Neftçilər prospekti, Azniyev dairəsi, Bayıl qəsəbəsi istiqamətinə, Bibi Heybət yolu ilə Su İdman Sarayı ətrafından bulvar ərazisi ilə Bakı Kristal Zalı yanından Bayraq meydanına finiş nəzərdə tutulub. Qeyd edək ki, Heydər Əliyev fondunun təşəbbüsü ilə Küləyə Qalib Gəl şüarı altında Bakı Marafonu 2023-ün keçirilməsi nəzərdə tutulub.